Bəli, bugün Yaşıl Dünya naminə həmrəliyi çərçivəsində Bakı şəhərinin bir sıra ərazilərində ümumi şəhər imecliyi həyata keçirilir. Elə kadrlardan da göründüyü kimi artıq imecliyə səhərin erkən vaxtlarından başlanılıb və burada həm küçə və bir sıra küçə və prospektlər, eyni zamanda səkilər, elektrik dirəkləri, məhəccirlər, bax belə yuyulur. Burada istifadə olunan maddələr isə əlbəttə ki, bitkilərə ziyan vurmamaq şərti ilə ziyansız maddələrdir. Bax burada isə artıq ağaclar, kollar budanır. Digər tərəfə doğru hərəkət edək. Bu çərçivədə onu xüsusilə vurğulayaq ki, ictimai yaşa obyektlərinin sahibləri, ticarət obyektlərinin sahibləri də yaxından iştirak edirlər. Onlar öz obyektlərinin qarşılarını səliqə səhmana salırlar. Qarşıdakı hissədə isə ağaclar deməli həm sulanır, dibi yumuşaldılır, eyni zamanda aqrotexniki qulluq da həyata keçirilir. Bununla yanaşı paytaxtın bir sıra ərazilərində ağac əkmə aksiyası keçirilir ki, bu aksiyada 400 ədəd ağac əkiləcək, eyni zamanda müxtəlif kollar əkiləcək və gül kompozisiyaları həyata keçiriləcək. Bununla yanaşı həm də ki, toz və torpaqdan ağaclar yuyulacaq. Məhz bu yuyucu vasitələri də ziyansızdır. Məhz bitkilərə ziyan vurmamaq şərti ilə bütün iməcilik həyata keçirilir. Hələ ki, bizim sizə iməcilikdən ən son informasiyalar bu qədərdir. Çatdırmaq istədiklərimiz qarşıdakı buraxılışlarımızda daha ətraflı məlumatlar verməyə çalışacağıq. Buyurun, söz yenidən sizdədir.